Yazıcı publisi Seyfəddin Dağlı yumorlu, satirik, duzlu məzəli hekayələri, eləcə də teatrda tamaşaya qoyulan komediyaları ilə oxuculara, tamaşaçılara yaxşı tanışdır. Seyfəddin Dağlı eyni zamanda İranın şahlıq rejiminin törətdiyi məşəqqətlərdən bəhs edən povest və hekayələr də yazmışdır. Belə povestlərdən biri Qara Qız povestinin qısa məzmunu haqqında danışmaq istərdim. Povestin əvvəlində belə yazılır ki, 13-14 yaşında kiçicik bir qızın başı, üzü, gözü qanla bulaşmış, paltarları cırılmış halda 5-6 kişi qarşılarında küçə ilə sürükləyə-sürükləyə aparırlar. Bu qızı heç kəs tanımır, hətta onun özü də özü haqqında bir məlumat bilməyir. Vaxtı ilə Xoy yaxınlığındakı kiçik kəndlərin birində kasıb bir ailədə anası çox gözəl olduğuna görə kəndin malikinin oğlu tərəfindən həyat yoldaşı qətlə yetirilir və ana kiçik bu qıza hamilə olduğu zaman öz övladını və özünü malikin oğlunun caynağından qurtarmaq üçün gecə ikən kənddən qaçır. Çox uzun yol qət edərək gəlib bir qaraçı köçünə yaxınlaşır və qaraçı köçünə çatdıqda bu qız dünyaya gəlir. Ana isə gözləri ilə görür ki, qızı dünyaya gəlib və ah çəkərək, yəni gələcəkdə qızının başına gələnləri sanki duyaraq həyatdan köçür. Bu qızı bir qaraçı qadını süd verir, böyüdür və gözəl rəqslər, mahnılar öyrədir buna. Bu qaraçı qadını da dünyasını dəyişdikdən sonra qızın həyatı daha da çətinləşir və orada buna gün vermirlər. Qaraçı uşaqları bunu təhqir edir, əzirlər. Beləliklə, bu qız da buradan da qaçır, şəhərə üz tutur. Gecələr küçələrdə gecələyir, dilənçi uşaqlarla dostluq edir və küçə mahnıları oxuyur, rəqslər edir, pul qazanır. Hətta öz dilənçi dostlarına bəzən öz qazandığı pulları onlara verir ki, evə pul aparsın, onların nənəsi, anası döyməsin. Bir neçə gün bu qızı bir kişi izləyir və görür ki, bu istedadlı bir qız uşağıdır və ona yaxınlaşaraq deyir ki, qızım, gəl gedək sən bizim teatrda işlə, sən çox yaxşı istedada maliksən. Və qız da onunla bərabər teatra gedir. Bu elə bir vaxt idi ki, artıq burada Azərbaycan Milli Hökumətinin Demokratik Partiyası təşkil olunmuşdur. Artıq küçədə olan dilənçi, kimsəsiz uşaqlar da evlərə yerləşdirilmiş hökumət tərəfindən nəzarətə alınmışdır. Qara qız bunları eşitdikdə çox sevinir və bu qara qız adını artıq onun ətrafındakılar vermişdi bu adam. Adı ona. Bir neçə müddət teatrda işləyir, gözəl istedadı daha da üzə çıxır, böyük rollar ifa edir. Lakin qara qızın bu sevinci heç bir il çəkmir. Yenidən şahlıq rejimi Azərbaycan Milli Hökumətini devirir. Vəhşiliklər nəticəsində teatrda işləyən bəzi artistləri qətlə yetirirlər. Qara qız digər artist yoldaşları ilə bərabər gizlənməyə qadir olur. Və bir neçə gün küncdə bucaqda gizlənir, çadra örtür. Lakin bir neçə gündən sonra o yenə də küçədə dilənən həmin köhnə dostlarını görür və onların xatiri üçün rəqs eləyib mahnı oxumaq istəyir. Bu zaman yenə də həmin vəhşi, qəddar insanlar bu qızı caynağına alırlar, onu qarşılarına qataraq qətlə yetirmək üçün, edam etmək üçün küçələrlə sürəkləyirlər. Lakin qız məğrurluq edir, onlara əyilmir, onlar üçün oxumur, rəqs etmir və deyir ki, öldürün, öldürün məni. Onlar qızı yüksək bir təpəyə çıxardaraq, orada yığdıqları daş qalaqlarının yanına qoyur və yığdıqları daşlarla qızı daşa basır, üz gözünü pis vəziyyətə qoyurlar. Hətta insanlara da çığırırlar ki, daş atın, siz də bu qıza daş atın. Ancaq heç kəs onu daş qalaq etmir, əksinə onları lənətləyirlər. Beləliklə, şahlıq rejiminin məşəqqəti bu günahsız qızcığazı qətlə yetirir. Və səhərsi şahın adamları bura gəldikdə qızın nəşini orada görmürlər.
məhdəl qalırlar. Ətrafdan sadə insanlar yığışır və yüksək səslə qışqıraraq hələ bu əvvəlidir, hələ bu əvvəlidir deyirlər. Yəni burada yazışı bildirir ki, sadə xalqın oyanışını, onların azadlığa, mübarizəyə doğru ilə irəliləyişini göstərir.